Mana ana neçə vaxt idi boğazını köklüyürdü, nəfəsini ciloğluyurdu, səsini arıtlayırdı ki, bir dənə bizlər təki muğamat oxusun. Digəl, hə, elədi gördü, yox, gətirəmir. Neçə il muğamat istəri yığıldılar, qavalı eləsinə də çaldılar, beləsinə də çaldılar. Gördülər, yox, manana girən köldü. Bənə, bəyən muğam oxumaq elə həlbə hasan şeydi. Muğam, pərdələri var, şöbələri var, zəngulələri var. Hər estradnikin boğazı çatmaz muğama toxumağa. Onun üçün də qavalı qoydu yerinə, ötürdü yiyəsinə. Özü oxudu estradni, xalq da oxudu narodni. Estradni ilə narodnin birləşməsinə nə deyilir? Həftə beçər yox, sintez. Elmi dildə belə adlanır. Yəni, bizim bir estrada var da, xanım müğənnilərimiz. Elə bilginə ki, həmşə özlərindən kimisə aşağıda görülür. Яркий исполнитель, он очень профессиональный исполнитель, но для меня лично он открытие. Gürcü qızı Manana ilə xanəndə Elbrus Abdulzadə baş-başa verib bir-birinin ünvanına boluca tərif söylədi. Manana xanım həddindən çox ürək təmiz, sadə. Он яркий исполнитель, он очень профессиональный исполнитель, но для меня лично он открытие. По-своему, он там все рвет. На самом деле, все, потолок падает, когда он падает. Этот человек оправдает. Manana xanım yerdə başqası olsaydı, mənə elə gəlir ki, o ruh olmazdı məndə oxumaq. Cütlüyü tərifdən qutarıb, bu dəfə də keçdi zarafata. Biri dedi, o biri də güldü. Я должна была спеть второй голос, подпеть Эльбрусу, и он должен был мне знать тоже так вот знак, какой-то знак, что вот сейчас я вхожу, вот этот момент. Я на Эльбруса смотрю, когда он мне даст знак, я это имею в виду, Эльбрус Дейрам с микрофоном. Это мы только знаем, когда он мне дал знак, что Манана, давай пой, и вот я в это время на него посмотрела. Это было так интересно, так и смешно. Gəldim məşqə, elə bil ki, mən gələndə Manana xanım olmalı. Dedilər ki, Eldar müəllim dedi ki, sən gəlirsən, Manana xanım gəlmir, Manana xanım gəlir, sən gəlmirsən, nətər olacaq. Dedim, necə, dedi ki, indi oxu ginan. Mən də öz yerimi oxudum, çaxır-çaxır, başladım Manana xanım, dumunda qədər, zamda qədər, Manana xanım yerlərini oxumaq. Amma bu mehribancılıq heç də göydən düşmə olmadı. Məlumunuz olsun ki, Manana ilə xanəndə Alim Qosmovun tələbəsi olan Elbrusun bir araya gəlməsinə səbəb Cahargah kompozisiyası oldu. Cazı sintez edənsə Eldar Mansurov oldu. Bəstəkar təqdimat mərasimində Çahargahla birgə yaratdığı yeni qrupu da təqdim etdi. Bizim razımla son illərdə yuxularımız həmişə Çin olur. Yuxuda o da gördü ki, ansambl yaratmışıq, mən də gördüm, yaratmışıq. O mənə Çinlə ansambl yarandı. Verən Eldar Mansurov gəh qələm əhli ilə zarafat elədi, gəh də duet ortaqlarının şəhərinə tərif yağdırdı. İkisi də bir boydadılar. İkisi də əcdə oxuyandılar. Bu klipi də ekranlaşdırmaq həmşə çəkiliş meydançasında Manana ilə birgə görünən Fadə Əlişova qismət olub. Amma bu çəkiliş Fadə heç də asan başa gəlməyib. Çünki rejissor Bismillah deməzdən əvvəl ədəbiyyat kitablarını varaqlamalı olub.
muğam sənət elə bir dərin şeydir ki, onu bir həftə ərzində öyrənmək olmaz. Klipdə istifadə olunası və mənə lazım olası qədər informasiya yığa bilmişəm də. Cargah muğamı göy gürültüsü sədaları altında yaranıb. Göy gürültüsü ki, ildirimdir nəticədə, ildirimin də nəticəsi alovdur. Mərasimində hər kəs öz işindən məmnunluqla söz açdı. Çahargahın klip gördüsü də belə başa çatdı.